Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yeni mənzilimiz satışa çıxmışdı. Mənzilimiz 6 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. 3 otağa düzəlib. Bura mənzilin zalıdır. Mənzilimiz yeni təmirdən çıxıb. Bura zal hissəsidir. Binanın yerləşmə yeri əla yerdədir. Parka yaxındır, girişə yaxındır. Bura yataq otaqlarından biridir. Mənzilimiz 2 otaqdan 3 otağa düzəlib. Bura növbəti uşaq otağı kimi nəzərdə tutulub. Bura uşaq otağı kimi nəzərdə tutulub. Bura mənzilin zal hissəsidir. Mənzilin giriş qapısıdır. Mənzilimiz 3 otağa düzəlib, ümumi sahəsi 71 kvadrat metrdir. Qubçalı mənzildir. Sanitar qovşaq bir yerdədir. Mənzilimiz əla qiymətə satılır. Sonda qiyməti deyəcəm. Burada mətbəx hissəsi. Mənzil ikinci mərtəbədə yerləşir. Binanın yerləşmə yeri əla yerdədir. Burada da eyvanımız var, bağlanıb. Kombinin yeri ayrılıb. Mənzilimiz Qubçalı mənzildir. Qiymət 95 min manat təşkil edir. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Buyurub əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.